Senin hörmətinə Allah bugün heç kimi bu qapıdan əli boş naümid yola salmasın inşallah. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi bağışlamamış bizi bu dünyadan aparma. İlahi bütün xəstələrə, nəzərdə olan xəstələrə şifayı acil mərhəmət elə. إلا بإذنه يعلم ما بين أيديهم Cümə günüdür. وما Allah hamımızı ağla gələn, gəlməyən bəlalardan hifz eləsin inşallah. Bəşəriyyətin bütün çətinliklərini, müşküllərini öz qüdrətli əlindən həll elə. Bütün xəstəlikdən əziyyət çəkən, yoluxan insanlara tezliklə şifaya acil mərhəmət elə. Ailəmizdən, övladlarımızdan haqq düşməni, peyğəmbər, əhl-i beyt düşməni qərar vermə. Ziyarətgahların, müqəddəs yerlərin ziyarətinin çox gec olmadan elə yaxın zamanda bütün arzusunda olanlara, bizim hamımıza qismət elə.